Koroğlu dastanından Durna Telikolu ixtisarla. Koroğlunun bir xasiyyəti vardı ki, boş vaxtlarında həmişə dəllərlə məşq eləyərdi. At minmək, nizə oynatmaq, qılınç vurmaq, qalxan tutmaq, ox atmaq onların səhər axşam peşələri idi. Koroğlu dəmirçi oğlunun da yanında bir uca yerdə durub məşqə baxırdı. Xanımlar da onların yanındaydılar. Bir də baxdılar ki, budur. Bir dəstə atlı çapa-çapa gəlir, qabaqlarında da Eyvaz. Amma Eyvaz nə Eyvaz. Durna telini də ki, sancıb başına elə bir qeysər balasıdır, başına cıqqı qoyub. Nigar xanım baxdı, özünü saxlaya bilmədi, üzünü Koroğluya tutub dedi. Koroğlu, bir bu yana bax, gör o gələn kimdir? Sən demə, Koroğlu da elə ona baxırmış. Nigar deyəndə, Koroğlu sazı bastı döşünə, görək nə dedi. Nigar xanım, sənə deyim, bu gələn Eyvaz, bu gələn. Əynindəki polad geyim, bu gələn Eyvaz, bu gələn. Eyvazım 15 yaşında, qüdrət qələmi qaşında, durna teli var başında, bu gələn Eyvaz, bu gələn. Telli xanım da buradaydı. Dəmirçi oğlu sağalmışdı deyin, onun kefi də saz idi. Baxıb, baxıb birdən qayıtdı ki, Nigar xanım, görürsənmi, durna tel Eyvaza necə yaraşır? Gör, o kişilərə elə yaraşanda bizə necə yaraşar? Gəl uşaqları göndərək, gedib bizə də durna teli gətirsinlər. Elə bu sözdə Eyvaz gəlib çatdı onların bərabərinə. Atdan düşüb, Nigar xanıma, Koroğluya, dəmirçi oğluna, xanımlara salam verdi. Ondan üzünü Koroğluya tutub, dedi. Eşidirsən mi? Xanımlar durna teli istəyirlər. İzin ver, gedim onlara durna teli gətirim. Koroğlu bir istədi izin verməsin. Qorxdu ki, gedə başına bir xəta azad gələ. Bir də fikirləşdi ki, getsə yaxşıdır. İgidin başı qalda gərək. Bərkə boşa düşsə yaxşıdır. Döndü Nigar xanıma soruşdu. Nə deyirsən, getsin, getməsin. Nigar dönüb Eyvaza baxdı. Gördü, vallah Eyvaz elə baxır, elə baxır ki, elə bil gözləri ilə dil olub yalvarır. Ürəyi tablamadı. Onu sındırmaq istəmədi, izin verdi. Yol uzaq olduğuna görə Eyvaz qıratı mindi. Dəmirçi oğlu ilə Bəlli Əhməd də hərəsi bir seçmə at minib yola düzəldilər. At sürdülər, dərə keçdilər, düz getdilər, gəlib Bağdad ətrafına çatdılar. Baxdılar, burada o qədər durna var, o qədər durna var ki, çınqıl kimi. Atları ota buraxıb, özləri ox yaylarını götürüb, başladılar durna avlamağa. Hə, birini, beşini, 15-ini, qərəz, 1-2 saatin içində bir aləm durna vurdular. Əyləşib bunların tellərini yolub heybələrə yığdılar. Ətlərindən də kebab çəkib xurma ağacının dibində yeməyə başladılar. Ola durna ətinin kebabı xurma ağacının səhərini. Yeyib içib hərəsi bir tərəfdə yuxuya getdi. Sən demə, Bağdad paşası Aşlı Aslan paşanın qoruqçusu bunlara göz qoyurmuş. Elə ki, onlar yuxuya getdilər, qoruqçusu daban aldı Aslan paşanın yanına ki, bəs nə oturursan, 3 nəfər nabələd adam gəlib. Bu namda, bu nişanda özləri də filan bulağın başında yatıblar. Amma içlərində bir nəfər var, lap Koroğlunun özüdür ki, durub. Qoruqçu Koroğlunun adını çəkcək, Aslan Paşa qoşun böyüyünü çağırıb hökm elədi ki, hazırlaşsın. Bəli, təbil vuruldu, qoşun yığıldı, yaraqlanıb yasaqlanıb yola düşdülər. Qırat ayaqlarını yerə döyüb kişnəməyə başladı. Dəmirçi oğlu ilə Bəlli Əhməd qıratın səsinə yuxudan ayılıb gördülər ki, qoşun dörd bir yanı tutub. Qoşun hərəkətə gələndə dəmirçi oğlu bir də dəli nərə çəkib, əl atdı misri qılınca. Dəlilər üç tərəfdən özlərini vurdular dərya yeləşkərə. Sağdan vurdular, soldan çıxdılar. Soldan vurdular, sağdan çıxdılar. Qoşun dönmüşdü çəyirtkəyə, gəldikcə gəlirdi, nə qədər qırdılarsa, nə qoşunun dalı kəsildi, nə də ki bir yol tapıb aradan çıxa bildilər. Piyadalıq dəlləri əldən dildən saldı, amanlarını kəsdi. Axırda onları bir-birindən ayrı salıb təklədilər, üçün də tutub atları ilə bərabər şəhərə gətirdilər. İndi bunlar burada qalmaqda olsunlar, sənə kimdən deyim, xoca əzizdən.
Koroğlunun bir bəzirgan dostu vardı. Adı Xoca Əziz idi. Qoşun elə ki Eyvazgili tutub şəhərə tərəf gəzməyə, gəlməyə üz qoydu, bazara səs düşdü ki, bəs 3 nəfər quldur tutublar, asmağa gətirirlər. Bazar adamı hamısı çıxdı onların tamaşasına. Xoca Əziz də bu adamların içində idi. Tutulan Eyvazdı, Dəmirçi oğludu, bir də Bəlli Əhməddi. Dünya aləm Xoca Əzizin gözündə qaraldı. Dedi, ey dadi bidad, bu zalım oğlu zalım uşaqları öldürəcək. Qaldım atməttəl ki, nə təriliyim, mənim burada əlimdən bir iş gəlməyəcək. Ticaret deyil ki, 1000 dənə Bağdat tacirini bir xoruza yükləyim. Xəbərə getsəm, buradan çənli belə azı bir həftəlik yoldu. Mən gedəsi, xəbər verəsi, kör oğlu gələsi, yəqin ki, onları öldürərlər. Xoca Əziz elə bu götür qoydaydı, bir də gördü budur. Dustaqlardan bir az aralı 3 dənə at gətirirlər. Belə baxanda qıratı tanıdı. Öz-özünə dedi, ey dili qafil, tapmışam. Nə tər olsa, gərək qırat ələ keçirib, Koroğluya xəbər çatdıram. Bunu deyib Xoca Əziz düşdü onların dalına. Gəl ha gəl, gəl ha gəl, gəlib çatdılar Aslan Paşanın imarətinin qabağına. Aslan Paşa dedi, özlərini zindana salın, atlarını bura gətirin. Mehtərlər də atları çəkdilər Aslan Paşanın qabağına. Aslan Paşa əmr elədi. Mehtərbaşı qabaqda Dəmirçioğlunun atını minib gərdişə gətirdi. Bir o başa sürdü, bir bu başa sürdü. Gətirib Aslan Paşanın qabağında saxladı. At Aslan Paşanın xoşuna gəldi. Ondan Mehtərbaşı Bəlli Əhmədin atını minib Cövlanə gətirdi. Aslan Paşa bu atı da bəyəndi. Növbə qırata gəldi. Bəli, Mehtərbaşı qıratı mindi, nə qədər elədisə at yerindən tərpənmədi. Mehtərbaşı axırda hislənib ata biraz bir taziyanə çəkdi. Qırat biraz da qulaqlarını salladı. Mehtərbaşı bir taziyanə də çəkəndə at quyruğunu qısdı, gözlərinin birini yumdu, axsiya-axsiya yerməyə başladı. Aslan Paşa gülüb dedi, görünür ki, bunlardan ikisi ağadır, biri nökər. Bu, nökərin atıdır. Çünki elə sir sifətindən də nökər oxşur. Sonra üzünü Mehtərbaşıya tutub dedi, o iki atı ilxıya qat. Bu ələncəni də ver o qoruqçuya. Qoy aparıb minsin. Yenə ayağını yerdən götürər. Qıratı verdilər qoruqçuya. Aslan Paşanın hərəkəti qoruqçuya yaman dəymişdi. O, gətirdiyi xəbərə görə ənam gözləyirdi, xələt gözləyirdi. Odur ki, qoruqçu yaman pərt olmuşdu. Xoca Əziz işi belə görəndə ürəyində qırata afərin dedi. Sonra cəmatı yarıb özünü qoruqçuya yetirdi, dedi. Ayə, qoruqçu, neçə verin bu yabıya? Söz qoruqçunu lap götürdü. Başladı söyüb savaşmağa. Xoca Əziz onu danlayıb başladı dəlil dəlail eləməyə ki, balam, dayı bizi niyə söyürsən? Biz nə günahın sahibiyik? Qərəz, o yan, bu yan, Xoca Əziz yağlı dilini işə salıb, qoruqçunun hirsini yatırdı. Atalar deyiblər ki, tacir tüccar dili ilanı yuvasından çıxardar. Axırı ki, Xoca Əziz bir az pul verib qıratı qoruqçudan aldı. O qədər gözlədi ki, qaş qaraldı. Ocağı asıb 48-u tökdü tiyana, əridib elədi mum kimi. Sonra bunu bezin üstünə sürtüb, möhkəm-möhkəm sarıdı qıratın belinə. Özü də çıxıb oturdu üstündə. 48 Xoca Əzizi elə tutdu ki, kəndir qayış kimi. Elə ki, Xoca Əziz arxayınlaşdı, bildi ki, day yıxılmayacaq, atın başını balaca boşladı. At götürüldü, nə götürüldü. Yazıq Xoca Əzizdə nə xocalıq qalmışdı, nə də əzizlik. Bayaq havuşunu itirdi. At nə qədər yol getdi, bilmədi. Necə getdi, bilmədi. Bir də at bərk kişnədi. Xoca Əziz atın səsinə gözlərini açıb, gördü çənli beldədi. Dəllər qıratın səsini eşitcək tökülüb gəldilər. Qırat süzüb, düz Koroğlunun qabağında diyandı. Üzünü gəldiyi tərəfə tutub, elə kişnədi ki, dağ dərələr ziyə gəldi. Koroğlu vəfalı atının başını qucaqlayıb, özündən gözündən öpdü. Baxdılar ki, atın üstündə bir adam var, amma özündə deyil. Yapışdılar qolundan ki, düşürsünlər, ha çəkdilər, qopmadı ki, qopmadı. Axırda baxıb gördülər ki, özünü 48-la ata yapışdırıb. Kişini elə bez qarışıq atdan götürüb yerə qoydular. Koroğlu baxdı ki, Xoca Əzizdir. Diz suzad, Xoca Əziz özünə gəldi. Koroğlu soruşdu.
Bu nə əhvalatdır? Xoca Əziz dedi. Eyvazı, dəmirçi oğlunu Bəlli Əhmədi Aslan Paşa tutub zindana salıb. Özünü tez yetirməlisən, bir də onların üzünü görməyəcəksən. Elə bil dəlilərin üstünə su səpdilər. Xanımlar hamısı başlarını aşağıya saldılar. Koroğlu dönüb Nigara baxdı. Gördü, vallah Nigar bir haldadır. Bir haldadır ki, alma yanaqları səmərqənd kağızı kimi ağarıb. Ala gözləri bahar buludu kimi dönüb, dolub. Yaqut dodaqlar bir dəqiqədə elə solub, elə bir lalədir, şaxtaya düşüb. Dünya Koroğlunun gözündə qaraldı. Əlini atıb qıratın yüyənindən tutdu. Elə qəzəblə ata sıçradı ki, qıratın əvəzinə ayrı bir at olsaydı, çoxdan beli sınmışdı. Koroğlu dedi, mən getdim, siz dalımca gələrsiniz. Bağdat bağlarında sizi gözləyəcəm. Kim səhər tezdən hamıdan qabaq gəlib mənə salam versə, 100 qızıl alacaq. Bunu deyib, atın başını boşladı. Qırat iki dal ayaqları üstə qalxdı, Bağdat tərəfə üz qoydu. Dəlilər tələm-tələsik hazırlaşırdılar. Yaraqlanıb, yasaqlanıb yola düşdülər. Səhər dan yeri söküləndə, Koroğlu bir də gördü ki, Dəli Mehdər, Kosa Səfər, Çopur Mehdi, İsabalı, Tüp Dağıdan, Toxmaq Vuran, Halayı Pozan, Dil Bilməz, onun qabağında əl qılıncda diyanıblar. Belə baxanda gördü ki, Bağdat bağlarında xurmanın sayı var, amma dəlilərin sayı yoxdur. Koroğlu dəlilərə hay vurdu, hamı atlandı. Yavaş-yavaş şəhərə tərəf sürməyə başladılar. Bir az getmişdilər, gördülər bir qoza kişi taxıl biçir. Amma elə ağlayır, elə ağlayır ki, yaş gözündən dolu kimi tökülür. Koroğlu yaxın gəlib soruşdu. Ay əmi, niyə ağlayırsan? Qoca heç başını da qaldırmadan dedi. Neynirsən? Səndən ki mənim dərdimə dərman olmayacaq, çıx yolunla get. Qoca sözü nə qədər yayındırmaq istədisə, Koroğlu əl çəkmədi. Kişi gördü olmayacaq, axırda dedi. İndi ki əl çəkmirsən, qabaqca mənə de görüm, sən kimsən? Bu başındakı dəstə tifaq nədir? Koroğlu dedi. Mən Muradbəyli tərəflərdənəm. Buradan mal almağa gəlmişik. Yollar şuluqdur deyin, belə yaraqlı yasaqlı gəlmişik. Kişi biraz diyandı, gözünü silib dedi. Bizim bu Bağdatda bir paşa var. Adına Aslan Paşa deyərlər. Çox namər, çox müxənnə, çox da hiyləgər adamdır. İndi 3 gündür ki, Koroğlunun 3 dəlisini tutub zindana salıb. Dünən car çəkib xəbər verib ki, bugün onları astıracaq. Bala, doğrusu ki, mən elə mərd oğulların belə namərd əlində ölməyini qəbul eləyə bilmirəm. Əgər mərdi mərdanə mərdan, meydan atsaydı, təkbədək vuruşub öldürsəydi, mənə yer eləməzdi. Neynim, qocalığın üzü qara olsun. İndi mənim 100-dən artıq yaşım var. Əlimdən bir iş gəlmir. Atalar deyiblər, adam əli ilə iş görə bilmədi, güc verər dilinə. Dildəki oldu bağlı, ixtiyarı oldu bəylə, paşalar əlində onda əlac qalır gözə. Adam dən verir gözünün yaşına. Qoca sözünü qurtaran kimi Koroğlu dəlilərə hökmələdi ki, qocaya kömək eləsinlər. Dəlilər tutuquşu kimi doluşdular zəmiyə. Bir su içim saatda qocanın bütün taxılını biçib dərzləyib, yığdılar bir tərəfə. Qoca mat-mat baxırdı ki, görürsən bunlar kimdir, neynəmək istəyirlər. Bir fikrindən keçdi ki, bəlkə bunlar Aslan Paşanın adamlarındandılar, taxılı yandırmaq istəyirlər. Amma baxdı ki, yox, bu düşmənçiliyə oxşamır. Elə ki, dəlilər qurtardılar, Koroğlu qocaya dedi. Qoca, bil və agah ol. Dediyin Koroğlu mənəm. İndi bu saat sənin o Aslan Paşanın ürəyinə bir od qoyacam ki, məhşərəcən yansın. Biz bu saat şəhərə girəcəyik. Sən də bir böyük xurcunla Aslan Paşanın xəzinəsinin qabağında məni gözlərsən. Koroğlu bunu deyib, dəlilərə hay vurmaq istəyirdi ki, yola düşsünlər, qoca dedi. Koroğlu, ayaq saxla, görürəm ki, Aslan Paşa səni yaman qəzəbləndirib. Odur ki, gözlərin qızıb. Ancaq şəhərə belə girmək olmaz. Səni tanıyarlar. Sən özün şəhərə tək gir. Adamların da qoy 5-5, 10-10 olub cəmaata qarışsınlar. Koroğlu dedi, dəlilərim, mən Aslan Paşanın məclisində olacam. Onların o qədər başlarını qatacam ki, siz yerlərinizi tuta biləsiniz. Mən əlimi bığlarıma çəkməmiş bir adam da yerindən tərpənməsin. Koroğlu sözünü qurtardı,
Ondan sonra paltarlarının üstündən bir aşıq paltarı geyindi, çiyninə də bir saz alıb yola düşdü. Aslan Paşa bir kef damaqda idi ki, gəl görəsən. Meydanın başında taxt qurdurub əyləşmişdi. Təbil vuruldu. Sədrəzəm irəli gəlib cəmaata deməlisini dedi, tapşırmalısını tapşırdı. Sonra bir dəstə yaraqlı əskər gətirib cəmaatın qabağında bir sərgə düzdülər ki, işdi, bəlkə birdən qarışıqlıq zad oldu. Elə ki, hər iş qurtardı, cəllad Eyvazı darağacına gətirdi. Elə bu dəmdə Koroğlu özünü saldı meydana. Aslan Paşa gördü ki, budur, bir aşıq çiynində saz girdi ortalığa. Dedi, ayə, yanşaqsan mı? Koroğlu dedi, bəli paşa, yanşağam. Aslan Paşa dedi, ayə, heç Koroğlunun sözlərindən bilirsən mi? Koroğlu dedi, ay paşa, izin ver sənə söz oxuyum, söz olsun. Koroğlu nə adamdır ki onun sözü belə məclisdə oxuna? Paşa dedi, yo, sən bilmirsən, mən Koroğlunun üç dəlisini tutmuşam. Bu şadyanalıq da onun şadyanalığıdır. İndi sən biraz Koroğlunun sözlərindən de ki, onların ürəkləri açılsın. Koroğlu bir dönüb dar ayağında dayanan Eyvaza, dəmirçi oğluna Bəlli Əhmədə baxdı, bir də dönüb cəmaatın içində dayanan dəllərinə baxıb, üç telli sazı bağrına bastı. Barmaqlarını cütləyib, telləri elə vurdu ki, meydan səsə gəldi. Qızıl quş kimi bir dəfə meydanı fırlanıb dedi, Dəliləri, bu gün dava günüdür. Müxənnət ölkəsi talanmaq gərək. Qos igidlər yarasından bəllənər. Şərbət dəhqanına yalanmaq gərək. Koroğlu içəndə düşmən qanını. Mərd meydanda nərəsindən tanını. Qırın vəzirini, tutun xanını. Leş-leşin üstündə qalanmaq gərək. Aslan Paşa dedi, Koroğlu, sağ ol aşıq, lap Koroğlu kimi oxuyursan. Koroğlu dönüb darağaya ayağındakı dəllərə baxdı. Dəmirçi oğlu gözünü zilləyib, bir darağacına, bir də Bəlli Əhmədə baxdı. Bildi ki, bunlar qollarının açılmağına bənddilər ki, ağacları dibindən çıxarıb işə başlasınlar. Dönüb Eyvaza baxdı. Gördü yo, Eyvaz özgə haldadır. Darağacının dibində dayanıb gözünü zilləyib Koroğluya. Özü də sevindiyindən gözləri dolu. Koroğlu onu belə görəndə ürəyi tab gətirmədi, dedi. Canım paşa, gözüm paşa, paşa, qoy gəlsin Eyvazı. Budur sənə sözüm paşa, paşa, qoy gəlsin Eyvazı. Göydən ildırım tökdürürəm, yurdunda bostan əkdirirəm, torpağın dara çəkdirirəm, paşa, qoy gəlsin Eyvazı. Əyləşib paşalar bəylər, sinəmdən baş verib millər, Koroğlu iltimas eylər, paşa, qoy gəlsin Eyvazı. Koroğlu oxumağında olsun, paşa qulaq asmağında, dəllər də gözləməyində. Sənə kimdən deyim, kimdən deyim Giziroğlu Mustafa bəydən. Bağdat tərəflərdən Giziroğlu Mustafa bəy adında adlı sanlı bir igid vardı. Giziroğlu Mustafa bəy doğrudan da qoçaq, qolu qüvvətli bir adam idi. Atası keçmişdə gizir olmuşdu. Sonra xotkarın üzünə ağ olduğuna görə onu darağacından asmışdılar. Deyirlər ki, Giziroğlu Mustafa bəy o zamandan 40 atlı ilə dağlara çəkilmişdi. Paşalara ədavət saxlayırdı. Hərdən atasının düşmənlərindən birinin üstünə gedib, tutub dar ağacından asardı, yenə də çıxıb dağlara çəkilərdi. Giziroğlu Mustafa bəy çoxdan idi ki, Koroğlu ilə qabaqlaşmaq istəyirdi. İki qoçun başı bir qazanda qaynamaz deyiblər. Odur ki, Giziroğlu da deyirdi, ya gərək Koroğlunun adı deyilə, ya mənim. Koroğlu da Giziroğlu Mustafa bəydən çox işitmişdi. Bəli, xəbər gəlib çatdı Giziroğlu Mustafa bəyə ki, Aslan Paşa Koroğlunun üç dəlisini tutdurub, özlərini də bu gecə astıracaq. Giziroğlu öz adamlarını başına yığıb dedi, Mənim Koroğlu ilə haqq hesabım var, bu öz yerində. Bir gün gələr, görüşərik, haqq hesabımızı kəsərik. Amma Aslan Paşanın bu nakişliyinə mən dözə bilmərəm. Axı Koroğlunun dəlilərinin ki, onunla heç bir işi yoxmuş.
Bütün görənlər deyirlər ki, çölün düzündə durna ovlayırlarmış. Aslan Paşa bu nakişiliyi eləyir ki, xotkara xoş gəlsin. Mən qoymayacağım, o dəlləri öldürsün. Başının adamları Gizir oğlunun sözünü bəyəndilər. Bu mərdliyinə afərin dedilər. Durub hamısı yaraqlandılar, Bağdada gəldilər. Meydandan biraz aralı bir təpə kimi yer var idi. Gizir oğlu çıxdı təpənin üstünə ki, görsün meydanın ortasında nə var, nə yox. Baxdı ki, Koroğlu aşıq paltarında oxuyur. Onun bu igidliyinə məhdəl qalıb ürəyində afərin dedi. Dayanın görə bu işin axırı necə olacaq? Mən heç inana bilmirəm ki, o bu qoşunun içindən öz dəllərini qurtarıb qaçırda bilə. And içirəm, dayanıb axıracan gözləyəcəm. Əgər gördüm ki, gücü çatmır, gedib kömək eləyəcəm. Yox, gücü çatır, qurtardı, onda dalınca gedib, şəhərdən çıxandan sonra onunla məsələni ayırt eləyəcəm. Ya ona verən Allah, ya mənə. Gizir oğlu Mustafa bəyin bir şeşbəri var idi, ucu haça. Bu, elə bir şeşbər idi ki, məşhur aləm. Gizir oğlu haman haça şeşbəri qaldırdı başına, bir dəfə hərliyib tulladı. Koroğlu bir də gördü, qabağına bir şey düşdü. Belə baxanda gördü Gizir oğlunun haça şeşbəridir. O saat başa düşdü. Sədrəzən ağzını paşanın qulağına yapışdırıb dedi. Paşa sağ olsun, mənim bu aşıqdan gözüm su içmir. Bu, Koroğlu yoxşuyur. Cəllad eyvazı darağacına gətirmişdi. Gözləyirdi ki, aşıq qurtarsın, sonra ipi eyvazın boğazına keçirsin. Koroğlu bir dəli nərə çəkdi. Hoydu dəllərim, hoydu, yeriyim meydan üstünə, havadakı şahin kimi tökülün alqan üstünə. Koroğlu çəkər haşanı, bəylər edər tamaşanı, mən özüm aslan paşanı, hərəniz bir xan üstünə. Koroğlu oxuya-oxuya əlini bığına çəkdi. Dəlilər töküldülər, ara qızışdı. Koroğlu bir həmlədə özünü aslan paşaya çatdırdı. Misir qılıncın çəkilməyi ilə Aslan Paşanın başının yerə düşməyi bir oldu. Dəlilər tənabları qılıncladılar. Eyvazı, dəmirçi oğlunu, Bəlli Əhmədi azad elədilər. Koroğlu bir də onu gördü ki, meydanın hər başında bir dənə dar ağacı qalxır düşür, hər dəfə də 10-15 adamı xırt xəşil eləyir. Baxdı ki, biri dəmirçi oğlu, biri də Bəlli Əhməddi. Hərəsi öz dar ağacını çıxarıb, alıb çiyninə, düşüb qoşunun içinə. Koroğlu qılınc vura-vura özünü çatdırdı xəzinənin qapısına. Gördü qoca burdadır. Qapıya bir əmud ilişdirdi. Bayaq ha qapı parça tikə olub yerə töküldü. Çağırdı ki, qoca, gəl. Qoca gəldi. Koroğlu soruşdu. Bəs xurcunun hanı? Qoca dedi. Ay bala, valla sevindiyimdən bilmirəm heç nə elədim. Koroğlu dedi, eybi yoxdur, gir içəriyə. Qoca girdi içəriyə. Koroğlu ona bir kisə qızıl verdi. Dəllərdən ikisini də qoşdu ona ki, aparın bunu sağ salamat qoyun evinə, sonra gəlin. İndi sənə kimdən deyim? Gizir oğlu Mustafa bəylə Koroğludan. Elə ki dəllər Çənlibeli tərəf yol başladılar, Koroğlu üzünü Kösə Səfərə tutub dedi. Kösə Səfər, burdan Çənlibelə neçə yol var? Kösə Səfər dedi. Burdan Çənlibelə iki yol var. Biri haman bu yoldu ki, gedirik. Biri də dağ yoldu ki, bax, o təpələrin dalından diklənir. Koroğluya da elə bu lazım idi. Üzünü dəllərə tutub dedi. Siz bu yolla gedin, mən dağ yolu ilə gedəcəm. Əgər siz məndən qabaq Çənlibelə çatdınız, demək ki, uşaqları siz mənsiz qurtarıbsınız. Aslan Paşanın xəzinəsinin hamısı sizə çatacaq. Yox, əgər mən tez çatdım, onda xəzinə hamısı mənimdir. Bunu deyib Koroğlu qırata bir qamçı göstərib təpəni açdı. Dəlilər işdən bir xəbər hərə öz atına deyib yola düşdülər. Koroğlu qıratı qaytarıb təzədən təpəyə çıxdı. Elə ki arxayın oldu ki, day dəlilər çıxıb gediblər, ondan yola düşdü, papağını da gözünün üstünə qaldırıb, qıratı yavaş-yavaş çay kənarı ilə sürməyə başladı. Elə bir az getmişdi, uzaqdan bir at kişinəməyə eşidildi. Koroğlu dönüb, gördü Gizir oğlu Mustafa bəy öz alapaça atının üstündə budur, elə gəlir ki, tozu dumana qatıb. Dumanı toza. Qırat alapaçanın səsini eşitcək, diyandı.
Koroğlu nə qədər elədisə, at yerindən tərpənmədi. Koroğlu qandırılıb geriyə baxdı ki, görsün, gizir oğlu uzaqlaşdı, yaxındadır yoxsa. Bir də onu gördü ki, təpəsində bir əmud dəydi. Koroğlu özünü atın üstündə saxlaya bilməyib, təpəsi üstə yerə gəldi. Yumbalanıb çaya düşdü. Gizir oğlu tez əlindəki əmudu yerə atıb, qılıncını çəkdi ki, düşüb onun başını kəssin. Koroğlu cəld sudan çıxıb, onun öz əmudunu götürdü. Gizir oğlunun təpəsinə elə bir əmud vurdu ki, bu dəfə də gizir oğlu dığırlanıb çaya düşdü. Cəld qalxıb sudan çıxmaq istəyəndə, Koroğlu əlini uzadıb, yapışdı onun əlindən, çəkib çıxartdı bayra. Ondan əl elədi, misri qılınca ki, dava başlasın. Gizir oğlu dedi, Koroğlu, əl saxla, sənin mənimlə bir ədavətin zadı yoxdur ki. Koroğlu dedi, mənim xeyr, sənin mənimlə ədavətin var. Gizir oğlu dedi, yox, mənim də yoxdur. Mən istəyirdim biləm, görəm, sən güclü olarsan ya mən? Onu da ki gördüm, day bundan sonra bizim vuruşmağımızın axmaqlıqdır. Əl ver, dost olaq. Koroğlu ilə gizir oğlu əl verdilər, görüşdülər, öpüşdülər, bir-biri ilə dost olub ayrıldılar. Gizir oğlu oradan birbaş gəlib çatdı öz adamlarına. Soruşdular ki, nə oldu, hanı Koroğlunun başı? Gizir oğlu əhvalatı necə olmuşdusa onlara danışdı. Adamların arasında pıça-pıç başlandı ki, bəs yalan deyir. Gizir oğlu nə qədər dedisə inanmadılar. Axırda qəzəblənib dedi, İndi ki belədir, gəlin gedək lap çənli belə, soruşun onun özündən. Əgər o mərd adamdırsa, düzünü deyər. Yox, əgər namətli eləsə, yalan danışsa, mən lap sizin gözünüzün qabağında onunla vuruşum, siz də tamaşa eləyin. Hamı bu sözə razı oldu. Atlanıb çənli belə tərəf yol başladılar. İndi eşidin dəlilərdən. Dəlilər at sürdülər, yol yordular, səhər dan yeri təzəcə söküləndə gəlib Çənlibelə çatdılar. Xanımlar qabağa çıxdılar. Kösə Səfər uzaqdan Nigar xanımı görcək qışqırdı ki, Nigar xanım, bircə də görüm, Koroğlu gəlib ya yox. Nigar xanım dedi, yox, gəlməyib. Kösə Səfər dedi, çox yaxşı, axırı ki heç olmasa bircə dəfə mərci biz apardıq. Mənzil başına ondan tez gəldik. Elə bu dəmdə qırat bərk kişnədi, dönüb gördülər qıratı yağı qoruğunda otduyor. Koroğlu da böyrü üstə göy otun üstündə uzanıb gülə-gülə deyir. Hardasız? Sizi gözləməkdən gözümün kökü saraldı ki. Kösə Səfər dedi, yenə mərci sən utdun. Koroğlu dedi, mərci mən utdum, ancaq bizim bir adətimiz də var idi. Həmişə mənzil başında kim mənə hamıdan qabaq salam versə, mən ona 100 qızıl verərəm. O başdan hərənizə 100 qızıl borçluyam. İndi də ki, səhər tezdən yenə də 7777 dəli hamınız birdən gəlibsiz. Aslan Paşanın xəzinəsində də bu qədər qızıl elə ancaq olar. Odur ki, xəzinə sizə çatır. Necə istəyirsiniz, elə də öz aranızda bölüşdürün. Dəlilər hamısı atlardan töküldülər. Süfrə açıldı. Dəlilər yeyib içməkdə, çalıb oynamaqda olsunlar. Eşit gizir oğlun dəstəsindən. Dəstə gəlib o zaman çatdı ki, dəlilər şirin kefdə idilər. Mustafa bəy dedi, bu saat bunların keflərini pozmaq heç insafdan deyil. Gözləyək, qurtarsınlar sonra. Bir tərəfdə dayanıb gözləməyə başladılar. Nigar xanım dedi, Koroğlu, indi danış görək, necə getdiniz, uşaqlar necə qutardınız? Koroğlu başdan başlayıb, əhvalatı axıracan danışdı. Amma gizir oğlunun adını çəkmədi. O barədə bir kəlmə də kəsmədi. Nigar xanım dedi, Ay Koroğlu, sən ki belə iqitsən, görəsən bu dünyada sənin kimi ikinci bir adam da var, ya elə anan səni tək doğub? Koroğlu bir söz demədi. Yavaşca qalxıb, aşıq cününün sazını aldı, bastı bağrına, dedi, Anadan oğul doğulubdu, gizir oğlu Mustafa bəy. Bu dünyaya tək gəlibdi, gizir oğlu Mustafa bəy. Bir atı var alapaça, aman vermir qırat qaça, şeşbərinin ucu haça, gizir oğlu Mustafa bəy. Hay deyəndə haya basar, huy deyəndə huya basar, Koroğlunu çaya basar, gizir oğlu Mustafa bəy.
Koroğlu sözünü qurtaran kimi Güzür oğlu Mustafa bəy gizləndiyi yerdən çıxıb məclisə gəldi, dedi. Koroğlu, sən doğrudan da mərd adamsan, ancaq özgəsini çox şişirdib özünü çox kiçildirsən. Dayan, indi mən düzünü danışacağım. Ondan Güzür oğlu başlayıb, əhvalatı necə olmuşdusa, əvvəldən axıra kimi danışdı. Nə bir kəlmə o yana dillədi, nə bir kəlmə bu yana. Koroğlu ilə Güzür oğlu təzədən qucaqlaşdılar, öpüşdülər, görüşdülər, qardaş oldular. Güzür oğlunun adamları da gəlib məclisə girdilər. Məclis təzədən başladı.